Salam aleyküm değerli izleyiciler. Biz Beyləqan rayonu Mayak kəsəbəsindəyik. Bəli, qarşımızda olan keçi təsərrüfatıdır, hələb cinsidir. Təsərrüfatımızda 95'e yaxın heyvanımız var. 5 törədici təkədir. 53 anadır. Geridə qalan oğlaqlardır. Erkək, dişi, fərqli-fərqli, belə deyək, gözəllikdə, fərqli-fərqli rənglərdə. Dəyərli izləyicilər, kiməsə maraqlı olsa, təsərrüfatımızda oğlaqların satışı, eyni zamanda anaların satışı da həyata keçirilir. Bildiyiniz kimi, ölkəmizdə hələb cinsi çox az saylı təsərrüfatlarda qalmışdır. Yəni, təsərrüfat olaraq hələb cinsi, yəni keçicilik təsərrüfatına başlamaq marağında olan insanlar hələb cinsi axtarırsa, bu az sayda olan təsərrüfatlara müraciət etməlidir. Hələb cinsinin özelliklerinden biri de odur ki, istənilən iqlim qurşağına bu heyvanlar adaptasiya olabilir. Gördüyünüz təsərrüfatımız da hal-hazırda Beyləqandadır. Bilirsiniz ki, yayda, yay aylarında Beyləqan çox isti olur. Yəni, hələb keçiləri burada çox gözəl adaptasiya olunubdur, çox gözəl də nəticə verir. Süd veriminə qaldıqda keçilərimiz litr yarım, 2 litr, 3 litr süd verir. Yəni, bu keçilərin özəllikləri südünün yağlılığındadır. Südü az olsa da yağlılığı çox olur digər keçilərə nisbətdə. Ancaq belə deyək, bu keçilərin də elit kateqoriyadan olanları olur. 4 litr, 5 litr, 6 litrə kimi çıxa bilir. Bu da yəqin ki, bilirsiniz ki, bu da laktasiyadan asılıdır. Yəni, keçilərin laktasiyası 3-cü, 4-cü laktasiyadan sonra daha verimli olur. Yəni, ən məhsuldar devri olur. Bəzən bizim təsərrüfatçılar tələsir, keçinin saxlayırlar, 1 il, 2 il görürlər, süd azdır, satırlar, belə deyə, bu təsərrüfatı ləğv edirlər. Ancaq bir keçi təsərrüfatının ayaqda qalmağı üçün ortalama 3 il lazımdır ki, bu təsərrüfat özünü biruzə versin, bu təsərrüfat özünü göstərsin və yaşadığı çevrədə keçi təsərrüfatı kimi tanınsın. Və buna bizim təsərrüfatçılarımız dözə bilmir, yəni bu sürəcə. Mütləqdir ki, ən azı 3 il dözsünlər, yəni səbirlə bu işi görsünlər və yaşadıqları ərazidə tanınsınlar. Dostlar, bizim keçilərimiz sağılır bu dəqiqədə hal-hazırda. Gündəlik olaraq demək olar ki, heyvanlarımız artıq təkə gəlib boğazdırlar, qurutmağa doğru gedirlər. Gündəlik olaraq 53 anadan ortalama 35-40 litrə kimi süd götürürük. Yəni, bu da düşünürəm ki, yaxşı göstəricidir. Heyvanları qidalandırırıq arpayla, yoncayla. Yəni, yoncanı da sizə deyim ki, yəni, özümüz əkirik, öz sahəmiz var. Yəqin ki, videonun başlanğıcında sahəmizi gördünüz. Yəni, demək olar ki, bütün işlərini özümüz həyata keçirdirik. Yəni, baxımından tutmuş əkinçiliyinə kimi. Yəni, ən azından bilirik ki, yəni, heyvanımızın məhsulu orqanikdir, heyvanlarımızın sağlamlığı öz yerindədir.
Qeyd etmək istəyirəm ki, yəni heyvanlarımız daima baytar nəzarəti altında saxlanılır. Heyvanların vaxtı-vaxtında vaksinasiyası, heyvanların vaxtı-vaxtında vitaminləri vurulur və qurt dərmanı əlavə olaraq profilaktik tədbirlər də həyata keçirir. Heyvanlarımız daima təmiz su içir, yəni bu qədər. Bax, südümüzü də sağırıq, bugünkü gün olan məhsulumuzdur. 30 litrə yaxın çıxdı bugün, Allah bərəkət versin. Bu qədər. Bizi izləməyi unutmayın. Dəyərli dostlarımız, bizdə daim izləyin ki, bizdə bu təsərrüfatı ayaqda saxlamağı bacaraq. Təşəkkür edirəm diqqətinizə görə. Yəni, kim də bizim təsərrüfatdan heyvan almaq istəyərsə, yəni bizim təsərrüfatla işləmək istəyərsə, bizlə əlaqə saxlasın. Əlaqəni şərh bölümündə də, videonun başlanğıcında da qoyacağım. Təşəkkürlər, bu qədər. Sağ olun, var olun.